Avropa Şurası Parlament Assambleyasının Azərbaycanın qarşı səsəndirdiyi fikirlər əsaslızdır və onları qəbul etmirik. Əksinə, Azərbaycanın yenidən bu quruma üzv olması və haqqlarını bütün dünyaya çatdırmaq üçün elimizdən gələn hər addımı atacağıq. Bu sözləri Moldova Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun həmsədri Vitali Jakod Real TV-yə eksklüziv müsahibəsində deyib. Moldova не поддерживает эту резолюцию. Это Мы отметили тем, что не зашли в зал. Молдова bu qətnaməni dəstəyləmir. Biz bunu qətnaməyə səs vermə zamanı da açıq nümayiş etdirdik. Qətnamənin müzakirəsi zamanı zala belə daxil olmadıq və bununla da Azərbaycanla dəstəyimizi göstərdik. Amin qətnamədə böyük faktorlar haqqında danışılırdı. O qərarların bəziləri obyektiv olsa da, hazırki dövr üçün artıq obyektiv deyil. Üzərindən zaman keçib, hadisələr dəyişib və belə düşünürəm ki, qərarın qiymətləndirilməsini indiki zamanla ölçmək lazımdır, keçmişə dayanaraq deyil. Ərazi bütövlüyü məsələsinə gəldiyidə isə onu deyə bilərəm ki, burada iki məqam var. Moldova açıq şəkildə Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Lazım gəlsə biz öz mövqeyimizi dəfələrlə səsləndirəcəyik və bunu öz tərəfdaşlarımıza da deyirik. Xatırladım ki, Moldovanın da öz ərazi bütövlüyü məsələsində də bəzi məqamlar var. Ona görə də biz bilirik, bu nə demək idi. Buna görə də mümkün olan bütün üsullarla Azərbaycanı dəstəkləyir və dəstəyləməkdə davam edəcəyik. Moldova поддерживает безпрекословно, безусловно территориальную целостность Азербайджана. Мы это готовы повторять и убеждать в этом наших